İki doza Sinovac peyvendi vurduranlar hazırda peyvend olunmamış hesab edilir. Unikal.org xəbər verir ki, bu barədə Türkiyəli mütəxəssislər çağrış edib. Siz qorunmursunuz, gedin təcili peyvənd olun deyə xəbərdarlıq edilib. Bildirilib ki, insanda koronavirus əleyhinə 70-80% immunitet yaratmaq üçün 2 doza Sinovac peyvəndi yetərsiz qəbul olunur. İstanbul Üniversiteti Tibb Fakültəsi Yoluxucu Xəstəlikler və Klinik Mikrobioloji Kafedrasının müdiri Prof. Dr. Haluk Eroksoy'un sözlerine görə, 2 doza Sinovac vaksini vurduranlar peyvənd olunduqlarına inanmamalıdır. İkinci peyvənddən ən azı 3 ay sonra immunitet azalmağa başlayır. Buna görə də 3-6 ay ərzində peyvənd edilməlidir. Üçüncü doza peyvənd olunmayanlar vaksin vurdurmuş hesab edilmir. Onlar qorunmurlar.